Ukraynanın sol sahil taktikası ilə Dnepr çayı boyunca irəllədiyini demişdik. Son məlumata görə hazırda çayın mənzilində hərbiçi tələfatı ilə müşahidə olunan amansız döyüşlər gedir. Union neytsaytının yaydığı məlumata görə Rus diversantlar qayıqlarla hücuma keçir. Amma Ukrayna tərəfinin məlumatına görə təkcə dünən diversantla dolu 10 qayıq məhv edilib. Bu barədə Ukraynanın cənab müdafiə qüvvələrinin mətbuat katibi Natalia Qumenyuk informasiya yayıb. Onun sözlərinə istinad etsək, həmin zonada Rus hərbiçilərinin total məhvə aparılır. Qeyd olunan ərazə lanlı döyüşlərin əsas səbəbi Trentper çayının mənsubi Qara dənizdəki adalara nəzarətdir.